İçsad olar ha. Kim var? Tural? Salam. Qorxdu mu? Salam. Qorxma, qorxma. Buradayım. Beni bura niye çağırmış ki? Torpaq kənddədir. Bilirəm, bilirəm. Amma mənə torpaq lazım deyil ki. Nə lazımdır ki, bəs başa düşmürəm sizi. Ay, Mətiş, Mətiş. Bir aydır sənə balet edirəm. Amma axırda körradın. Nə istəyirsən, nəsən? Kimsən sən? Mən sizdən biriyim. Amma sizdən daha ürəklisi. Nə istəyirsən? Mən gözləyirdim ki, sən Yaşardan qisas alarsan. Amma almadın. Niyə? Nə istəyirsən sən? Sənin eləyə bilmədiyini mənim eləməyim üçün sənin köməyini. Amma sən köməsə də eləməyəcəyim. Əslində, bura gəlməyinlə elə kömək eləmsən. Bura qədər bəsdir. Nə lazım deyə sənə? Planların daha yaxşı getməsi üçün... Mətiş. Sənin ölümün. Thank you.
Bak senin ne işin var burada? Ya? Onsuz da bunların hamısını senin üstüne atacak. Elime kozur verir seni. Sen deyirin. Ay hikmet bırak kolu. Niye bezdirsen cemaati? Sana kalmıyor be. Mənim kalıp özde çok kalıp. Başa düştün. Bırak da deyirəm gedir kız. Getmeye için tutum sen de. Ala bunu hareket edirsən. Bütün gün seni güdək biz. Sen ne daxili var? Bəs de yeke kişisən. Özünü niye uşaq kimi aparsan sen? Aa işitmirsən sen. Çekdi kolu da. Getdi kız. Ne istirsən məndən? Məqsədiniz nədir? İstəmirsiniz mən mələyinə birləşim? Ana mələ mələ salmışsan, istəmir də səni qız, məcburdur. İstəyir, istəməsə də uşağı saxlamazdı. Ay, öz dili ilə deyir də. Sizin yalnız da elə deyir də, təklikdə mənə elə danışmır. Tahir, sən özündən yalanları uydurursan, sonra da o yalanlara inanırsan, bəs də o. Bir sən qalmışdın mənə dəli deməyən, sən də dedin tam oldu, çox sağ ol. Ay, heç kim sənə dəli demir, amma başa düş də, olmur. Olacaq, olacaq. Siz imkan versen çok da yaxşı olacak. Hamı senin yaxşılığı istiyor. Başa düşmüşsən sen. Doğrudan, doğrudan benim yaxşılığımı istiyorsunuz. Benim yaxşılığımı isteyen mənə kömək eləyər. Mələklə birləşim deyə. Yoxsa sizin kimi? Neyse. Bir de belə şey eləmə. Başa düşdün? Sənə qalmayım. Ala söz eşit, da söz eşit. Ne istiyorsunuz məndən? Ha? Niyə qoymursunuz mən rahat olam? Niye koymursunuz meleğine birleşeyi? Abla ben onu sevirəm, sen başa düşmürsən, sevirəm. Ala ne sevgi sevgi salmışsan he? Zorla sevgi olmur da, başa düş, olmur. Mesela gel gidin, sen düşün ver. Gelmirəm ben. Ala gel söz deyirəm de. Gel. Gel. Yaşar, gedib. Sen de deyirsən pis oldun axı onu görmədiyinə görə. Almaz, yenə başlamayı. Görmək istəsəydim, özüm gələrdim. Gördün ki, Tural göndərdim. Güya nəsə satmağa gəlib kişinin qızı. Yo, düz deyir. Turala da dedim ki, geçsin onların məsələsini həll eləsin. Pul da verəcək. Düz bildim ha? Ha? Yəqin ki bu səni narahat eləməz de, ortada uşaq var. Mən bir söz demirəm ki Yaşar. Amma bu uşaq məsələsini mənim gözümə çox soxursan. Hər dəfə deməyə ihtiyac yoxdur. Mən bunu səni incitmək üçün demirəm. Sadəcə hər dəfə də sən məcbur eləmə ki mən bunu deyim. Yaxşı Yaşar, yaxşı. Day bundan sonra demərik. Almaz. Otur. Sən yenə niyə belə eləyirsən ki? Bax, bilirsən ki, mən seçimimi belədim. Sən deyən kimi doldu. Çıxıb getdilər də. Yaxşı da. Başa düşdüm, anladım. Hər dəfə başa düşdüm deyirsən, amma eyni söhbəti yenə açırsan da sən. Çətindir də Yaşar, çətindir. Sən de hiç olmasa başa düşsən ki, mənim üçün necə çətindir. Bax, məsələ belə uzanmaz. Hər halda mən sizin yanınızdayım. Seçim də sondur. Natik kimi eləməmsən deyin, dərdimə mən başıma takıldanacaqsan. Yo, mən elə şey demədim. Bilirsən Yaşar,
Mən bu dediklərim var ha. Sən o elədiklərin yanında heç nədir. Neysə, mən durum gedim. Almaz. Eşidirəm Yaşar. Rəfiqə deyəsən, sənə heç nə demir. Başa düşmədim, nə deməli idi ki? Natiq qayıdıb gəlim, barışmaq istəyirəm. Nə? Söz verirsen, bir de gitmeyeceksin. Bilmirəm. Bilmirəm deyirəm. Mən söz danışıram deyirsən bilmirəm. Çalışaram da. Bax, Tahir, sənə bir söz deyirəm. Mənim sevgili sevdiyimi bilirsən, ha? Bilirəm. Mən sevgili 10 ildir sevirəm. Amma bir dəfə də olsun onu narahat eləməmişəm. Bilirsən deyəm. Çünki öz yerimi gözləmişəm. Səbr eləmişəm. Başa düşürsən, bilirsən bunları sən niyə deyirəm? Səbr eləmək lazımdır, gözləmək lazımdır. Sən onun üstünə getdikcə, o səndən uzaqlaşır, başa düş. Hikmət, mən mələklə nişanlı olmuşam, nişanlı. Sən dediyini tapır, çoxdan keçmişik biz. Bilirəm də, bilirəm. Sənin yaşadıqlarını da bilirəm, onun yaşadıqlarını da bilirəm. Ha, başa düş də. Sənin indiki vəziyyətin, o ilk etapdakı vəziyyətdən daha çətindir, başa düş. Baxın, mən də sənə bir söz deyim də. Əgər bu qız məni sevmirsə, uşağı niyə aldırmadı, ha? Deməli, məni sevir ki, uşağı aldırmayıb da. Yaxşı. Ya, tutaq ki, səni sevir. Lap yaxşı. Onda gözlə də. Gözlə qayıdacaq da sənə. Ya, qardaş, gözləyə bilmirəm də, dayana bilmirəm yerimdə. Başa düşmürsən. Heç olmasa mənə bir söz desin də. Mənə desin ki, ay Tahir, ay qurbanım sənə. Gözlə, mənə vaxt ver. Mən ki, onu gözləməyəsəm. Sən xəstəsən. Deməli, gözlə. Ha, səbr elə də. Yaxşı da, yaxşı. Sən nə mi? Dedim, yaxşı da. Sən yaxşı deyirsən, amma yenə öz bildiyi verəcəksən, da bilirəm. Ay, bala, sən ki, yaxşı. Fiyo. Bağlayaq da bu söhbəti. Nə baxa, sən bilmirsən, indi o arda qalır. Başa düşmədim. Turalın evində qalır da, bilmirsən. Orada qalmır da, getdim oraya, orada yox idi, çıxıb oradan. Ha, orada gedib çıxıb, evə. Ha, orada gedib çıxmışsan sən. Ha, sən mənim sualıma cavab verə. Bilmirəm. Tural 100% bilir yerini, onları öyrən də onunla yerini. Estağfurullah, mən buna söz deyirəm, hələ bu yerini soruşur, hə, mənlə, bəs üstə. Abala, narahatam da qıza görə də, heç olmasa bildiyim yerini narahat olmayayım da. İndi bilmirəm axardadır. Yaxşı, yaxşı, soruşarım. Qardaşım, sən öyrənən kimi mənimlə də yerim, nə olar? Yaxşı da dedim, yaxşı. Deyirəm, necə arsız adamıymış. Güvəndi, peşman olub da bu elədiklərindən sonra. Danışdım da ondan. Doğrudan peşman olmaz. 6 aydan sonra, ha, Yaşar? Səncə biraz tez deyil? Ola bilər də, niyə elə deyirsən? Ha, ola bilər. Sən də deyəsən, şəxsi təcrübəni arxalanıb deyirsən, ha? Almaz. Nə olub? Nə olacaq qızım? Natiq gəlib. Rəfqə xalan əri? Niyə? Atan deyir ki, güya peşman olub kişiyin oğlu. Nə vaxt gəlib? Üç demirləri. Dünən gələ qızım, dünən. Nəysə, mən gedim hazırlaşım. Sən də mənə apar Rəfqə gilə. Görün, bu nə məsələdir. Mən də gedim hazırlaşım. Qızım, otur, sənlə söhbətim. Ay, çoban. Belə söhbət eləmək istəyirəm sənə. Söhbətim var. Buyur, baba. Hikmət danışdı mənlə bu gün.
kızım. Eğer senin isteğin varsa inan ki ben seve seve razıyım bu işe. Hikmet yaxşı olan. Ben eminim ki siz hoşbaxt olacaksınız. Ha baba, ben de çok düşündüm, fikirleştim. Ha demeye karar verdim. Düz eləmsən baba, düz eləmsən. İndi bu aralar natiq söhbətə çıxıb ortaya, qoy görək axırı necə olur. Sonra mən sizə gözəl bir toy eləyərəm. Yox baba, toy nədir? Niyə, toysuz gedəcəksən? Baba, toy falan istəmirəm. Elə hər şey yaxşı olacaqsa belə də olsun. Yaxşı, nə deyirəm, amma burada utanılacaq heç nə yoxdur ha. Yox baba, utanmağa görə demirəm, sadəcə istəmirəm. Yaxşı, necə istəyirsən? Ben kim hazırlaşım. Ne bala? Baba. Ne olur Turan? Vəziyyət pisdi, hiç bilmirəm necə deyimi. Turan, məni qorxudursam, ey bala. Deyilən görüm ne olur. Mətanət. Ne olur mətanət? Mətanəti kimsə öldürüb. Ne? Başın xarab olub səni. Zarafat yeri də. Zarafat eləmirəm, ne deyirəm, ölüb mətanət. Tural, qutar bu zarafatı. Ki zarafat ayındayım ben. Deyirəm ölüb də. Qabağımdadır bu dəqiqə. Harda sən indi? Heç bilmirəm. Rayona gedirdik də. Yolda zəng gəldi, başqa yer atdılar. Biz də gəldik məşdağa tərəfə. Girdik bir evə. Mən maşında gözləyirdim. İşte də güllə səsi gəldi. Gəldim gördüm ki ölüb. Tural, necə ola bilər? Kim elədi bunu? Bilmirəm. Dayı pe, bilmirəm. Of. Neyimi sözüm də bilmirəm. Bir şey deyirəm. Tural, kim elədi? Görmədin sən? Yəni, belə qaçanda gördüm də, belə dəyək görməmişim. İndi niyə deyirsən, axı bala? İndi özümə gəlmişəm hələ. Mənə də vurdu. Güllə yarası almışsan. Bəkarı göndər deyilsin. Yox, yox, yara dövür, narahat olma. Başımdan vurmuşdu, huşumu itirmişdim. Qulaq as, tez polisə zəng elə. Özün də heç nəyə toxunma, eşidirsən məni? Ben de gəlirəm. Yo yo, sen hələ gəlmə. Gözdə bir dənə görə necə olur, deyərəm sən. Elə şey olar, dedim ki gəlirəm də. Yaxşı da, yaxşı, yaxşı.
Yaşar abi. Kim var? Siz ne acaba? Almaz gibi getirmiştim. Gerek ben bu işte sen getireyim. Nasıl olup Yaşar abi? Bir tersi. Tural. Ne olup Tural'a? Yok yok, Tural'lık işine yoktu. Sen gelmişti. Metaneti kim öldürür? Ne? Metaneti? Kim öldürebilir ya metaneti? Bilmiyorum hükümet, bilmiyorum. Yaşar abi, belki siz sehpaşa düşmüşsünüz ha? Yok, Tural'ın yanındadır. Ne sehpaşa düşmüyor? Metanet kimin neyine lazımdı? Kim öldürsün ya metaneti? Hiç ne bilmiyorum, hiç ne bilmiyorum hükümet, bilmiyorum. Neyse, Tural'a dedim ki geçsin polis şöbesine. Ben de gelim görüm ne var ne? Gözlüğüm ben de gelirim Yaşar abi. Yok ihtiyaç yoktu sen gelme. Ay Yaşar abi öyle şey olur ben de gelirim de. Ben gelirim de. Gelme isterim de Yaşar abi. Gelme istersen o da tez gel. Bəs Nəcəb mənə heç nə deməmisən? Nə deyim, ay almaz deyəcək söz qalıb ki? Baxma da, gör neçə ildir dostuq. Dilara hardadır? Otağında. O nə deyir? Nə deyəcək? Əlində əlacı olsa bizi birləşdirər. Elə bilə heç nə olmayıb, öz həyatını yaşayır. Yox da siz onu qınamayın. Qızlar biraz atasına bağlı oluraq. Üzürlü saymama amma elədi. Yəni, papa da o hərəkətləri eləyəndə mən yenə də istəyirdim siz bir yerdə olasınız. İşdirsən nə deyir? Amma düz eləyirlər. Deməli, gedib bütün qələtləri eləsinlər, sonra da gəlsinlər ki, peşmanam, bağışla. Bilirlər də, biz də bağışlayacaq axı. Qışqırıb, bağırıb, küsüb, bağlayıb, amma axırda bağışlayacaq. Ona görə fikirləşirlər ki, qoy, bu dəfə də eləyim, bu dəfə də eləyim, onsa da bağışlayacaq da. Amma sən də yaxşı da, yumuşatmaq əvəzinə daha da elə bir pisləşdirirsən axı vəziyyətə. Yo, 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 heç nə demirəm mən. Bax, Rəfiqa, düz sözümdür. Bu dəfə heç nə demirəm. Yadındadır, o dəfə mən sənə məsləhət vermişdim. Sonra nə oldu? Deyə öz başıma gəldi. Ona görə bu dəfə suram, heç nə demirəm. Almaz. Görmək istəmirəm, Natiqi. Nifrət edirəm ona. İnanmıram, Bir qram da inanmıram. İnamım qalmayıb. Amma peşmandı axı. Mən Dilara'nın yanındayım. Ha, qızım, git. Heç danışdırmadın onu? Danışmaq istəmirəm. Səhləm gedir ondan. Rədd olub getmişdi də. Niyə qayıtdı gəldi 6 aydan sonra, hə? Nə dəyişdi bu 6 ayı, Almaz? Bilirsən, niyə qayıdıb gəlib? Başı daşdan daşa dəyib axı. Bütün huzurumuzu da pozdu. Almazsın. Sənə bir sual vermək istəyirəm. Sən Yaşara inanırsan? Başa düşmədim. Burada başa düşməməli nə var? Mənə maraqlıdır. Yaşara inanırsan? Gəl. Ola? Olar?
Necəsən? Belə də... Səni çox yaxşı başa düşürəm. Kaş ki, mama da başa düşsə. Yo, yo, mamanı qınama. Eyni şey bizim də ailədə oldu. Amma peşmandır da. Sən görüşdün? Hə, mən görüşdüm. Ayrıca. Dilara, bu qədər müddət ərzində səni axtarıb, yəni əlaqə saxlayıbsən mi? Yox, mən onsuz qaydandan sonra bildim. Bəs sual vermədin ki, 6 ay ərzində bir dəfə mən axtarmamısın. Verdim. Verdim əlbəttə. İnandın səmiyyətinə? Hə. Atam da mənim. Bəs hikmət? Hikmət qəbul eləmir. Hətta deyərdim ki, çox pis danışdı babayla. Sevil. Hacı. Bəlkə sən danışasan hikmətlə. Danışmaya danışmağına, amma mən heç inanmıram onun fikri dəyişə. Necə olacaq bəs? Sən bir şey deyim. Hər şey babandan asılıdır. Bax, mən demirəm, mənim atam nəsə düzgün hərəkət elədi, düzgün işlər gördü, amma əlindən gələn elədi, elə şeylər elədi ki, ailəsini geri qaytarsın. Və qaytardı da. Nə olur olsun, yəni məncə Natiq əmrdən asılıdır. Axı, baba heç icazə vermədilər ağzını açsın. Yazıq kişi elə ağzını açmamış qovdular. Qovdular bir də gəlsin. Əl çəkməsin, də başa düşürsən, o vaxt qız şantaj edirdi papanı, amma papa yenə də mamada əl çəkmədi. Elə deyil axı. Heç papa içəri girə bilmədi. Ona da imkan vermədilər. Elə olacaq da. Birinci dəfədə nə gözləyirdin? İndi hamı əsəbidir. Qoy biraz əsəbləri soysun, ondan sonra oturub sakit hamısı danışacaq. Bax, yenə deyirəm. Hər şey Natiq əmrdən asılı. İndi bu nə sualdır ki, verirsən mənə? Burada nə var ki? Soruşuram da mənə maraqlıdır. İnanırsan, yaşara. Yaşarın bu məsələyə nə dəxli var? Ay, Almaz. İkisi də eyni hərəkət eləyib də, ona görə soruşuram. Ha. Belə baxan da eynidir. İnanırsan? Bilmirəm, Rəfiqə. Necə yəni bilmirəm? Bu necə cavabdır? Bilmirəm də, bilmirəm. Hərdən onun elədikləri yadıma düşür. Fikirləşirəm ki, elədiklərini də heç vaxt unutmayacağım. Amma ailəmə görə çox şeyə göz yumağa məcburam, neyiniyim? Amma biraz da o sinanıram da Yaşara. Ona görə indi onun yanındayım. Görsən, Almaz. Adamın öz başına gələndə başqa cür danışır. Başqasının başına gələndə tamam başqa cür fikirləşir. Başa düşmədim. Nə var burada başa düşməməli? Yadına gəlir o vaxtı gəldin, mənə nə məsləhət verdin? Ayrıl, qoy rədd olsun, getsin. İndi də deyirsən ki, qəbul eləməyim. Düz deyirsən. Sözün düz o vaxtı düz deməmişdim. Amma indi elə demirəm. Dedin də. Nə vaxt dedim, Rəfiqə? Mən elə Sevilin yanında demədim ki, mən qarışmaq istəmirəm. Necə istəyirsən, elə də elə, qərar sənindir. İstəyirsən bağışlı, istəyirsən yox. Sevilə elə demədin, Almaz, elə demədin Sevilə. Başa düşmədim, Rəfiqə.
Sen ne demek istiyorsan indi? Hiç ne demek istemiyorum. Hiç ne. Yo. De. De görüm. Sen de öyle danışırsan ki güya senin aileni ben dağıtmışam. Sen dağıtmamışsan ya almaz. Ama sen bana ağıllı ağıllı meslehetler verirdin. Ama indi hiç ne demirsen. Deyirəm de Rafiqa. Deyirəm ki özün bilersen. Ne istiyorsan elə deyilə. Yaxşı indi neyiniyim? Bağışlayayım. Bilmirəm Rafiqa. Ne istiyorsan elə de olsun. Qərar səndir. Bəs sən özün bağışladın axı. Əvvəla hər iki hadisə xəyanət olsa da vəziyyət eyni deyildi. İkincisi. Ay kız, nə ikincisi, nə birincisi? Hər ikisinin adı xəyanətdir də, xəyanət deyil. Nə fərqi var, nədir burada fərqlilik? Başa düşmürüm ey sən Rəfiqa, sən mənlə niyə belə danışırsan ki? Bilirsən niyə belə danışıram? Çünki mənə ağıllı-ağıllı məsləhətlər verirdin. Amma özün tamam başqa cür hərəkət elədin. İndi də maşallah, hamı yanındadır, ailən də, uşağın da. Mən görürəm ki, sənin əsəblərin yerində deyil, Rəfiqa. Və mən də sənə heç nə demədim. Dedin, Almaz. Elə gözəl dedin ki, çox gözəl dedin. Mən görürəm ki, səndən danışmaq olmayacaq. Əlbəttə ki, çünki burada ağıllı fikirlərə ancaq sən söylüyorsan, mən ağılsızam. Rəfiqa, mən sənə elə söz demədim. Dedin. Doğrudan sənin əsəblərin yerində deyil, Rəfiqa. Hirsini töyməyə adam axtarır sana. Sevil! Sevil! Ama bak belə münasibətdə səndən gözləmirdim. Mən də səndən iki başlı danışmağı gözləmirdim, Almaz. Sevil! Sevil! Hazırlaş, gəl, gedirik. Dedim ki, hazırlaş, gedirik. Dömen, çay getirdim bize. Melek? Ne kızım, ne oldu? Hiç ne. Her şey yaxşıdır. Neyse bile çok fikirlisin. Yok, narahat olmayın. Yok kızım, görürüm axı. Görürüm ki fikirlisin, nesi olub de. Yok, hiç ne olmayıb, narahat olmayın. Siz bugün heç Turan'la danışmışsınız? Yox. Yadımdan çıxdı sənə deyim ki, metanet gəlib bugün tezdən. Könül də? Yox, tək gəlib. Demin burada torpaq sahəsi var, onu satmağa gəlib. Tural deyil, ondan gedib. Nə torpağı? Bilmirəm, torpaq sahələri var, onu satacaq. Ona görə gəlib. Bildim. Sən Tural niyə soruşdun ki? Elə belə, mən işə getmişdim, orada da yox idi, görmədim.
Dedim belki birden nasıl olar. Bildim. Ne sonunda ben geçim otağıma. Şey içerim de düşünmesin. Yok, çok sağ olun. O adamı təxminən necə təsvir edə bilərsiniz? Bilmiyorum, heç cür. Çünki arxadan gördüm yani. Kapşondaydı, belə dəqiq görmədim. Niyə bizə gec xəbər verdiniz? Gec deyəndə ki, elə imkan düşən kimi dedim də. Birinci, bizə xəbər verdiniz yoxsa? Yox, birinci atama yerdim. Niyə birinci bizi xəbər eləmədiniz ki? Yəni, belə alın da, mən başa düşə bilmirəm. Bu sualları mənə niyə verirsiniz ki, siz məndən şübhələrsiniz? Əslində, biz hamıdan şübhələndik. Biri də siz olmalı. Yəni, biz siyazənə getməliydik. Yəni, yolla girdik, sonra mətanətə zəng gəldik ki, siyazənə getməyin, məkan atırıq, bura gəlin. Ya, burada danışaq. Mən başqa nə deyim, hissəyə? Ya, mən bildiyimi deyirəm, da mısın? Amma hadisə yerində mətanətin telefonu yox idi oradan. Yəni, deyin biləsiniz. Bildim də, götürüblər də yəqin. İndi bu qədər ağılsız deyirlər ki. Yaxşı. İndi mən nə vaxt çıxa biləcəm? Hələ ki, buradasınız. Ya, mən başa düşə bilmirəm. Mən burada niyə qalmalıyam ki, hə? Səbirli ol. Səbirli deyəndə ki, mən niyə səbirli olmayayım? Mən günahsız niyə oturmalıyam ki, burada yalanla? Yox, belə şey olar. Məni ki, başa düşməyəm. Yox, belə getməklə olmur da. Buna bax. Mama, yaxşı da, sən niyə belə edirsən? Əşidən görmürsən? Onun danışdığını görmədin sən? Əşi, sən də fikir vermədən. Necə fikir verməyim? Az qalmışdı desin ki, o qız kimdirsə tap bunu, ərinə çalıyan mənəm. Nə olub? Heç nə olma, heç nə. Sən boş ver. Nə olub da? Dilarənin papası gəlib. Və? Vəsi də odur ki, Rəfiqə xala düşüb mamanın üstünə. Deyir, sən ailəvi qorudun, saxladın, mənə normal məsləhət vermədin. İndi gəlmirsən pis məsləhət verməyə. Nə dəxli var da? Əşi, sən fikir vermə. Nəsə oldu ki, işdi. De görüm, sən nə inirsən? Heç, mən də hafta salondayım da. Lap yaxşı. Xeyirlisi. Xeyirlisi olacaq. Xeyirlisi olacaq. Mən bundan sonra çox pul qazanmalıyam. Ailə saxlayacam birazdan. Ailə nədir oğlum? Ailə dəm, amma ailə. Ailəm olacaq da mənim. Yadından çıxdı, mən, mələk, bir də qızımız. Ürəyimə davam ki, qızımız olacaq. Sən nə istəyirsən? Oğlan nəvəsi, sən qız nəvəsi? Tarih qurban olun, bəsdir. Bağla bu mələk söhbətini. Boşuşmadın, bu da deməkdir? O deməkdir ki, məcburən heç nə olmur. Sən nə danışırsan, hə? Nə məcbur? Biz bir-birimizi sevirik. Məlik sevir məni, biz xoşbəxt olacaq. Mənə dedi də, tək olanda mənə dedi, o qaçırmışdım ona evə. Orada mənə dedi. Qurban olum, oğlum, nə olar? Bax, belə danışma mənə çox pis təsir eləyir. Neynirəm, mən? Neynirsən? Başa düşmürsən də sən. Başa düşmürsən ki, o qız səni sevmir. İndi bəlkə fikrin dəyişər sonra, sevər. Bax, onda evlənərsiniz də, bir yerdə olarsınız da. Nə demək istəyirsən, sən?
Ha? Deliyim, ben öz-özümü uydururam bunları. Kurban olma, elə söz demedim. Dediğin o çıxdı da. Dediğin o çıxırdım ama. Mən xəstəyəm, gecəm, öz-özümdən şeylər uydurub deyirəm də. Tahir, yaxşı da. Niye əsəbləşirsən? Çünki əsəbləşdirirsiz adamı. Bir nəfər yoxdur ya ətrafında mənim yaxşılığımı istəyən. Güya bunlar bilir də hər şeyin düzünü. Qız istəmir, yox bir. Hardan bilirsiniz də qız istəmədiyini? Siz bilirsiniz hər şeyi. Hə, mama? Cavab verin, nə durmuşsun? Yaxşı oğlum, yaxşı. O deyə qəsəbləşib özündən çıxma. Yaxşı. Onda imkan verməyin özümdən çıxın, başa düşdünüz? Qoymayın mən özümdən çıxım. Siz başa düşmürsünüz ki, bizim uşağımız olacaq, hə? Mən bu qızı sevirəm, hə? Mən bu qızı sevirəm. Siz niyə mənim xoşbəxt olmağımı istəmirsiniz? Sevinmək əvəzində görməyə nə deyirsiniz? Elbin, nə olub? O olub ki, oğlum. O qız səni sevmir. Mən də bir ana kimi xahiş edirəm də səndən. O qıza yaxın getmə, uzaq dur ondan. Nə olar ki? Hə. Deməli, mən dəliyəm də. Ay Allah, sən indi mən bütün sözlərimi harasa yozacaqsan, hə Tahir? Çünki dediyin sözdən o çıxır. Mən özümdən uyduracam da. Mənim özümdən uydurmağım nə deməkdir? Deməli, mən dəliyəm də. Axırda bilsən nə olacaq? Mənə o qədər dəli-dəli deyəcəksiniz ki, mən doğrudan dəli olacam. Yaxşı görək, bəsdir. Ağzına gələni danışma. Bilirsən nə var? Sən o qızı bu evə gəlin gətirməyənə kimi mən də gəlməyəcəm. Necə yəni qayıtmayacağım? Ona danışıqdım. Bu vaxta kimi xoş danışdım sənə. Gördüm olmur. Bundan sonra belədir. Hara gedirsən Tahir? Mama, mama, gözlə, gözlə mən gələrəm. Qızım tez ol. Gel onu dalıcı tək qoyma onu. Babalar məni öldürməmiş əl çəkməyəcəklər. Salam Yaşar Məndi. Salam. Oğlumu niyə buraxmırsınız? Bugün burada qalacaq. Niyə? Belə lazımdır. Oğlumuna şübhələrsiniz? Əslində, hamı bizim üçün şübhəlidir. Of. Turan niyə belə iş görsün ax? Hı? İnanırsınız, yəni mən başa düşə bilmirəm. Yəni, belə bir səbəb yoxdur ki, bu işi görsün. Biz onu araşdırandan sonra dəqiq deyəcək. Mən sizi başa düşürəm, vəzifə borcunuzdur, yerinə yetirirsiniz. Yəni, belə işdə şübhələnməyə qalsa, Tural ən axırıncı adam olmalıdır. Siz özünüzlə ölkədən çıxmayın. Mən də şübhəliyəm. Dedim axı, hamı. Kızım. Heç nə. Maşına turdu getdi, çatdıra bilmədim. Onlar arxası cigədəydin də. Yoxdur da, taksi yox idi, neyniyim? Uşaq niyə belə eləyir axı? Nə bilim, belə qəribə olub, mələkdən söz düşən kimi elə bir dəli olur bu uşaq. De, bu deyə, deyim o ara getdi. Elə o mələyin yanına. Haydi, doğrudan, qoy yığım da mələyi. Yox, sən hatanı yığ, tez ol. Zəng elə de ki, mələyin evinə getsin. Ad boy verdi. Ad boy verdi. Bir de yığ görüm. Cevap vermir. Niye mağaradadı bu deyika? O küçede kalmışın yanında. Kimi deyirsin? Kimi diyeceğim kızım? Könlü deyirəm de. Ay mama, könül hiç burada değil. Hələ bilmək olmaz. Bəlkə də anası ilə bir yerdə gəlib. Yox, mama, elə şey olmaz. Bəs niyə cavab vermir atan? Hə? Niyə cavab vermir? İşi var da yəqin. İşi var, nə işi var onun? Nə işi var? Mən sevirəm.
Ben böyle çok kalacağım burada. Yaxşı. Gel her şeye baştan başlayalım. Neye baştan başlayalım? Başa düşmedim. Ha? Sizi eve birinci ikinci alırdı. Güzel kardeşim, bunları danıştık da. Yani eyni şeyleri təzdən danışmanın mənası nədir ki? Sizi eve birinci ikinci alırdı. Atam yığdı ki, mətanət gəlib. Bunu beşinci zəfər deyirəm. Yaxşı. Mətanəti axırıncı dəfə nə vaxt görmüşsünüz? Yenə eyni sual verirsiniz adamı. Mən doğrudan başa düşə bilmirəm ha, söhbət nədir? Bu nədir bu? Eyni şeyləri mənə təzən niyə soruşursunuz? Axırıncı dəfə mətanətdə nə vaxt görmüşsünüz? Estağfurullah. Axşamın xeyir. Axşamın xeyir. Gəl, gəl, keç otur. Arda sənə maşinlik neçə vaxtı? Özün demədin, mən deməmiş gəlmirəm. Mən də gəlmirəm də. Ağlanırsan, ha? Bəs necə, bəs necə? Bilirsən də səni niyə çağırmışam? Yox. Öyrəndin oturlar hardan çıxır? Öyrənmişəm. Afərin. Biz sənlə partladacaq. Az qalıb. Partladarıq, partladarıq. Sən qardaşıva güvən, gör qaqanın ayını çıxardır. Nə bilim, görək də. Nə fikirləşirsən? Fikirləşməli nəsə qalıb ki? Almaz xalayla niyə elə pis danışdın? Nəyə pis danışdım ki? Keçən dəfə sən yox idin biz Natiq birinci dəfə xəyanət eləyəndə. O gəldi bizə, danışdıq. Mənə başladı ki, boşan, qürurun yoxdur. Sonra öz başına gəldi. Özü işini eləmədi. İndi də gəlib mənə deyir ki, nə məsləhət verim? Özün bilərsən, oradan söz atır. Neyinə məli idim ki? Mama, mən fikrim maraqlıdır sənə. Dilarə. Mən səni başa düşürəm, qızım. O sənin atandır. Səni çox istəyir. Atalar qızlarına bağlı olur. Bunların hamısını başa düşürəm. Sən istəyirsən, onu bağışlayasan. Amma mən də nəzər alında. Mən istəmirəm. Mən onu bağışlamaq istəmirəm. Bu həyat mənim həyatımdır da. Sən heç onu eşitmədin axı. Heç qulağı da asmadın. Nə qulaq asaydım? Danışılasa nəsə qalıb ki, Dilarə? Mən baxaram. Mama!
yine sen? Niye gelmişsin? Ne istiyorsan bizden? Burada sen kızım. Kızım seninle danışmak isterim. Buyurun. Yok değilim, keçi yatağa. Orada rahat rahat sohbet edeyim. Nasıl vacip bir şeydi? Düşünürüm ki sen beni düzgün anlayarsın. Neyi? Gidi yatağa, orada diyelim her şeyi. Yok. Sen keçin, ben kapını açıp gel. Sürpriz. Tahir. Aslında bilirsen ne kadar zengilenmişim. Cevap vermir de zorla değil ki. Akşamın seyir. Sağ ol, nasıl var? Necesiz? Sağ ol baba, yakışıyam. Ooo, yaşar benim. Nihayet ki evin yolunu takıp gelip çıkabildiniz. Zeynlerime de cevap vermirsen ne olur? Olmaz. Hahiş ederim. Yine başlama. Ben bu halde dönem bir dakika. Ne de vacip olan ki benim zeynlerime cevap vermirsen. Hiç olmazsa senin haberin var. Tahir yok diye evde. Tahir halında da öyleyim, inan. Yaşar kurbanım, neci yani Tahir halında değilim. Başa düşmürsen, yine gidecek o kızın evine, yine alem değecek birbirine. Yetmez. Kızı evden çıkıp başka yerde kalır. Harda yaşayır biz? Bilmiyorum Almaz, bilmiyorum. Başa düşmedim. Sana ne olur ki? Bana bak görüm. Sen niye böyle danışırsan? Vəziyyət pisdə olmaz ol. Nə vəziyyət? Papa, hikmət nə olub? Turaq polis bölməsindən. Saxlayıblar orada. Nə? Yaşar bir sözdü de. Neye göre polis bölümündedir? Metanet. Ne metanet? Metaneti kimse öldürür. Tural'dan şüphelenirler.